Həyatı sevsək göz yaşımızda şirin olacaq. Göz yaşımızda ləzzət eləyəcək bizə. Bunu qarışdırmayın dünyapərəstlərin ağlamağı ilə. Dünyapərəstin ağlamağı acıdır, həsrət gözyaşıdır. Həsəd gözyaşıdır. Allah onu göstərməsin ki, insan o dünyanın qəmində o qədər dünyaya bağlansın ki, otursun, ağlasın. O qəmlərlə müqayisə eləmə. Həyatı sevən, həyatla düz münasibət quran insanın göz yaşı, qəmi də sevincə qarışıb qəribə şəkildə. Bu həm göz yaşıdır, həm şadlıqdır. Həm qəmdir, həm sevincdir. Qarışıb bir-birinə. Göz yaşı ilə dua elirsən. Əlini qaldırmısan Allaha dua eləməyə. Məsələn, istəyirsən deyəsən ki, İlahi səndən filan şey istəyirəm. Allah deyir səbr elə deyən. Əvvəl de görüm verdiklərimi nə qədər sevirsən.